Fransa Minsq qrupunun üzvü kimi Qarabağ məsələsində balansı saxlamalı olsa da, təəssüf ki, bəzi hallarda Azərbaycan qarşı mövqe tutur. Bunu Bakıda səfərdə olan Fransa Sənatının üzvü Nathalie Guille deyib. Təəssüf ki, Fransa Senatının spikeri və senatorların Ermənistanla səfəri zamanı Azərbaycan əleyhinə balanssız mövqelərini gördük. Bu çox təəssüf doğurur, çünki biz Minsk qrupunun üzvüyük və balansı qorumalıyıq. Beynəlxalq ictimaiyyətin diqqətini Ermənistanın işğal etdiyi Qarabağda baş verənlərə yönəltmək üçün mən Azərbaycanlı dostlarımla birlikdə uzun illərdir ki, Avropa Şurasında mübarizə aparırıq. Artıq Azərbaycanın torpaqları özünə qayıdıb və ümid edirəm ki, bundan sonra vəziyyət normallaşacaq. Uzun illərdir ki, biz Qarabağı yalnız hisslərimizlə, qəlbimizlə görürdük. Artıq bundan sonra gözlərimizlə canlı şəkildə görə biləcəyik. Bu çox-çox yaxşı bir hadisədir.